Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin və Azərbaycan Milli GHT Forumunun birgə təşkilatçılığı ilə Şamaxı şəhərində keçirilən GHT-lərin 5-ci İnkişaf və Mübadilə proqramı başa çatıb. 3 gün davam edən təlimlərdə layihələrin hazırlanması, məqsəd və vəzifələrinin müəyyənləşdirilməsi, icra mərhələləri, dataların toplanması və təhlili, qərar qəbulu prosesi, hədəf qrupları, tərəfdarlarla iş və digər mühüm mövzularda GHT-lərin bilik və bacarıqları artırılır. İqlim dəyişmələrinə qarşı mübarizə və ətraf mühitin qorunmasına dair fəaliyyətin hazırlanması, problemin düzgün müəyyən olunması mövzusunda praktiki qrup işləri təşkil olunub. Təlimləri layihələrin tərtibi üzrə beynəlxalq dərəcəli ekspertlər aparıb. Təlimdə 100-ə yaxın qeyri-hökumət təşkilatı təmsilçiləri iştirak edib. Bu il əvvəlki dönəmlərdən, əvvəlki illərdən fərqli olaraq 5-ci proqram, yəni İnkişaf və Mübadilə proqramı ölkəmizdə bu ilin noyabr ayında keçirilən çox mötəbər bir beynəlxalq tədbir COP29-a, Yaşıl Dünya naminə keçirilən COP29-a həsr olunub və təbii ki, proqram çərçivəsində verilən biliklər çərçivəsində məhz COP29-la bağlı təqdimatlar da olmuşdu. Müxtəlif ekspertlər tərəfindən ayrı-ayrı sahələr üzrə təqdimatlar olmuşdu. Bunlardan da əsas təqdimatlardan biri də qeyd etdiyim kimi COP29. Çünki bu çox mötəbər bir tədbirdir. Bu mübadilə proqramında ilk dəfədə iştirak edirəm. Baxmayaraq ki, artıq 5-ci dəfədə onlar fəaliyyətlərini aparıblar. Amma mən ilk dəfədir və mən düşünürəm ki, bu mübadilə görüşü mənim üçün çox əhəmiyyətli idi. O məqsədlə ki, mən layihə yazılışında yeniyəm. Fəaliyyət istiqamətimiz geniş olsa da layihə yazılışında yeniydim və mən çox böyük informasiya ilə geri dönürəm. Belə deyək də, məlumat bazamı doldurub geri dönürəm və güman edirəm ki, növbəti qrant müsabiqələrində iştirakım üçün müəyyən şans qazanmışam. Yekunda uğurlu nəticə göstərən GHT-lərə sertifikatlar təqdim olunub. Xatırladaq ki, qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyi 2022-ci ildə Mingəçevirdə, 2023-cü ildə Naftalan və Bakı şəhərlərində, 2024-cü ildə Naxçıvan şəhərində GHT-lərin inkişaf və mübadilə proqramlarını icra edib. Ümumilikdə bu proqramlarda indiyədək 450-dən çox GHT iştirak edib. Agentlik GHT-lərin ictimai fəallığının yüksəldilməsi üçün qeyri-hökumət təşkilatları təmsil işçilərinin bilik və bacarıqlarının artırılması fəaliyyətini bundan sonra da davam etdirəcək.